Hörmətli prezident, son zamanlar jurnalist Mehman Hüseynov sizin gəlininiz haqqında əxlaqa sığmayan video süjetlər yayımlamaqdadır. Siz bunun haqda nə deyə bilərsiniz? Siz gördünüz, Mehman Hüseynov mənim gəlinim, yəni balaca Heydərimin həyat yoldaşı haqqında bəzi gizli faktları açıqladı. Mən Mehman Hüseynova bildirmək istəyirəm ki, məni əsəbləşdirməsin. Dəmir yumruq yerindədir, gəlin mənimdir, özüm bilərəm. Nə cür yaşayıb, nə yuvanın quşu olub, onun heç kimə aidiyyəti yoxdur. Mən onu gələcək vitse-prezident kimi görmək istəyirəm. Buna görə də heç kimə hesabat verməyə borclu deyiləm. Alyona xanımın pozğun və biabırçı şəkilləri isə Azərbaycana turist axınını sürətləndirə, kazino iqtisadiyyatını çiçəkləndirə bilər. Alyona xanım Azərbaycan dilini bilmir, bu düzdür. Amma başa düşün, o Azərbaycan dilini bilməyə borclu deyil. Onunla danışmaq üçün siz onun dilini öyrənməlisiniz. Bir sözlə, siz bununla barışmalısınız. Mehman, buradan bir daha xəbərdarlıq edirəm. Alyonanın pozğun şəkillərini yayıb, bu iffətli, abırlı, gələcək vitse-prezident və Azərbaycan xalqının gələcək anası haqqında ağzına gələni danışma. Mən əlbəttə ki, Alyonanın balaca Heydəri necə şantaj edərək ilişdirdiyi haqqında gələcəkdə danışacağım. Amma olan olub, keçən keçib. Azərbaycan Alyonadır.